Salam, hər vaxtınız xeyirli olsun. Bir daha sizi və bizi izləyən tamaşaçılarımızı Laçın-Xankəndi yolunun Şuşadan keçən hissəsindən salamlayıram. Bəli, artıq 40-cı gündür ki, yolun bu hissəsində etiraz aksiyaları davam edir və ekofəallar, aksiya iştirakçıları ərazilərimizə törədilən ekoloji terrorun mütləq şəkildə dayandırılmasını tələb edirlər. Bugün həm də 20 yanvar, Ümumxalq Hüzün günümüzdür və elə 1990-cı il yanvar ayının bu günü mücahidlərimizin xalqımıza miras buraxdığı bu yolu bugün bu ekofəallar davam etdirirlər və onların ardıcıları olaraq ərazilərimizdə törədilən cinayətin dayandırılmasını dinç yolla tələb edirlər. 20 yanvar hadisəsindən 33 il ötür. Əslində, ötən gün gecə saatlarına 24:00-da artıq yanvar ayının 20-si olarkən və ilk həmin 20 yanvar şəhidlərini də məhz aksiya iştirakçıları yad etdilər. Çünki 24 saat burada fasiləsiz olaraq aksiya keçirilir və şüarlar səsləndirilir. Həmin zaman onlar əllərində olan bu pankartları aşağı saldılar, bir sayğı duruşunda dayandılar, şəhidlərimizi yad etdilər, biz də onların fikirlərini öyrəndik və onlar da bizə bildirdilər ki, məhz 33 il bundan öncə başlanan bu dinç mücadilənin ardını biz gənclər, yəni bizə qoyulmuş bu mirasın davamını biz gənclər həyata keçiririk və bildirirlər ki, biz öz ərazilərimizdə törədilən istənilən cinayətə qarşı çıxmağa hazırıq və tələblərimiz yerinə yetirilənə qədər burada mütləq şəkildə dayanacağıq. Bugün də yoldan humanitar məqsədlərlə avtomobillər keçdi və səhərin ilk saatlarında Xankəndindən Laçın istiqamətinə Beynəlxalq Qızılxaç Komitəsinə məxsus 5 avtomobil hərəkət etdi və onların içərisində erməni əsilli vətəndaşlar da var idi, qadın, uşaq var idi və aksiya iştirakçıları onların keçirdiyi üçün şərait yaratdı və bildirim ki, ötən gün isə geridə qalan günlərin avtomobillərin keçirdiyi kimi ən intensiv gün kimi qeydə alındı. Ümumilikdə 67 avtomobil bu yoldan sərbəst şəkildə hərəkət etdi. Amma artıq 40 gündür ki, bu yoldan qanunsuz yüklərin daşınması dayandırılıb məhz elə bu aksiya iştirakçılarının sayəsində. Bugün həm də Milli Hüzün günü olmaqla yanaşı, həm də bir qürur günümüzdür. Bir haqq savaşımızın başladığı, haqsızlığa üsyan etdiyimiz bir gündür və elə onun timsalında bugün gördüyünüz mənzərə də elə həmin 20 yanvarda başlayan haqq mücadiləsinin davamıdır. Gün hələ yeni başlayır, qarşıdakı xəbər saatlarına qədər nələr baş verəcək, çalışacaq ki, sizinlə və tamaşaçılarımızla bölüşək. Bizdən hələlik bu qədər, söz yenidən sizdədir.